mövzu sınağı mövzu sınağı üçün alman dili üzünə testlərinin izah. 1-ci testimiz daha doğrusu 3-5 testimiz e, dinləmə testidir. Bir dinləməyə qulaq asdıqdan sonra bu testləri yazırıq. Əlbəttə dinləməni etdikdən sonra yaza bilərik. 1-ci e, sualda soruşulur, e, dinləmədə təxminən Mikhaildan e, onun e, rəfiqəsi deyək, e, dialoquna söhbət gedir. E, Qız Mişailə Mişaildən soruşur. C sənəmlər lazımdır və soruşmuşdur. O Mişail də bildirir ki ona mebel lazımdır. Yəni mebel almaq istəyi birinci sualımıza cavab C variantı olacaq. İkinci sualda soruşur Mişailə nə lazımdır? Yəni mebel olaraq mebelin hansı hissəsi hansı mebel işlərlə də lazım olacaq. nə etmək istirdi? İkinci sualda məlum <coughs> olduğu kimi Michel komod almaq istəyirdi. Yəni cavab ikidə də A olacaq. Üçüncü testdə komodun qiyməti soruşulur. Komodun qiyməti də olacaqdır 30 avro. Yəni D variantı olacaq. Və <coughs> dialoq əsnasında məlum olduq eee anıraqdan yəni, səs soruşur. Sən yemək yeydiyin zaman harda yemək yeyirsən? Əgər doğrusu deyilir ki, mən mətbəxim kiçik olduğu üçün mən yeməyi də eee oturma otağında, yəni ümumi otağı, qoncitmətiyə olanan, biz buna oturma otağı deyə bilərik. Oturma otağında yeyirəm. Burda da cavab E variantı olacaqdır. 5-ci e, sualda isə şair e, sabah sabah üçün nə alma ağazadə ilə planlaşdırıldı, almaq. Burda da cavab D variantı olacaqdır. Dev, e, yəni kaspiertəsini almaq istəyir. 6-cı testdə bizdən uyğun variant istənilir. E, bu testin həlli, e, əgər biz felin idarəsini özbərləmişiksə çox sadədir, çünki ə ştoç sein feili of akuzativ tələb edir, yəni of ilə işlənir. Time nehmen isə an dativ tələb edir. Biz baxırıq ki, ştoç sein də of, time nehmenin an ünvan gəlirsə, cavabımız olacaqdır, yəni variant olacaq B variantı. Bunun üçün görürük ki, bu test də çətindir. Yalnızca feilin ifadəsi bilmək kifayət edir. 7-ci testdə isə əvəzlik soruşulur. Eee və burada yerli əvəzlik, əvəzliyini biz düzgün işlədəcəyik. 1-ci cümlədə Dat Smithkin in sister qız otağa e, gedir. Getdi deyil. E, Deməli,cə burada obyekt qızdır. Yəni qız sözüdür, metçi sözüdür. Metçenin sözü isə orta cinsdə olan bir sözdür. E, Metçən cüzü orta cinsdədirsə, deməli onun yəriyə əvəzi də orta cinsdə olacaqdır. Orta cinsin yəriyə əvəzi isə zayn. Zayndir. Eee biz deməli tapdıq ki, orta cinsin yəriyə əvəzi zayn. Deməli A variantı bevaranti e -variant deyil, B varla. O hündə ola bilər. C variantı ilə və D varla. Növbəti cümlədə isə ə, qıza aid olan əşyalar sadalanmışdır. Ə, və bu sadalanan sözlərdə də cinsləri dil kihafmandır də isimlərin cinsi var. İsimlərin cinsdə olduğu üçün bu sözlərin cinslərini bilməliyik ki, yəni əvəzində ona uyğun şəkilçi qonduraq, yəni onun nöqtəcikləri qondurulur. Həm sözünün, həm sözünün ə, cinsi orta cinsdədir. Ona görə o ona uyğun gəlir. Zayn blouses sözünün cinsi qadın cinsli olur. Zaini, kut və pant school sözlərinin cinsidə kişi cinsi olduğu üçün onun da bunlardakı olacaq. Deməli cavabımız C variantı olacaqdır. 8-ci testdə bizdə uyğun variant istənilir. Bir bu həm burda məsəllərin işlədilməsidir. Həm də bir bilə, az, biraz məntiqidir sualdır deyə bilərik. O onun başı ağrıyır və apteka gedirəm. Baş ağrıyır. Ağlayan ağrıyı insan da düzdürsa xalsı eşməz, boğaz ağrıyır. Boğaz ağrıyan insan apteka gedirsə nə üçün gedə bilər? Əlbəttə də dərman əldə etmək, üçün, yəni dərman almaq üçündür. Variantımız olacaq burada. D D olacaq ağrı nə dərman 9-cu testdə bizdən soruşulur ə, zaman, zamanın belə deyək də işlədilməsi soruşulur. Bu axırda xə bir variantlara burada mürəkkəb zamanlardan işlədilmişdir. Ə, və burada schreiben feili. Schreiben feilinin partisip sivayı, yəni 3-cü forması ge schreibendir və have-in felin tələb edir. Zain felinin işlənməsi ona görə də burada cavab olacaqdır D variantı. Had qəşribin. 10-cu testdə e, düzgün variant istənilir. E, yəni sözlərin altına xətcəkilmiş, sözlərin altına xətcəkli yəni, və onların hallarını düzgün qoymalıyıq. E, Bu gün mənim qardaşımın konşunun anasına kömək edir. Əslində xətcə sözlərin hında baxsaq mənim qardaşım nominativdədir, qonşunun eh genitivalındadır, anasına datival, nominativ. Bu dativ söz qoruşuna görə sıraslamasına görə cümlədə dativ sonra genitiv olacaq. Variantımız olur E, D variantı. Yəni E variantı e, e, e olacaq və 11-ci testlərdə bu variant istənilir bizdə. Fəxrəçi burda nisbəvəzli işlədilib, acılı nisbəvəzi söz önüyünə işlənir. Fon söz önünə nişanlanıb. Tək qadınsı yaranır. Fon da bildiğinizdakı pantelan tələb edən söz önüdür. Əgər kişi cinsi olarsa, fon dem ola bilər. Qadın cinsi olarsa, nisbəvəndən danışdıq, fon der ola bilər. Cəm olarsa, fon denin ola bilər. Biz cümləyə baxırıq, cümlələrə. Orda soruşur ki, an an vanishes writes to brief sein məktubları, kimə yazırsan? Anonyme throwing dey dostlarıma. Dostlar sözü ortaya çıxıbsa, yəni nisbə əvəzlik də baş cümləyə əsasən o dostlarıma cəmdə olduğuna görə, biz cəmdəkin götürə bilərik. Nisbəvəzi cəm, e, nisbə cəm olun halda götürməli və bu da fontativ kantelə dediyinə görə fon bizə kömək eləyir. Cəmdə fon de-nin olacaqdır. Çünki nisbət əvəzi hallandığı zaman dativ fonda de-nin olur. Cavab da 11-ci testdə olacaqdır. B variantı. 12-ci testdə menx teması və yəni, mövzusuna uyğun olan, ə, daha doğrusu olmayan sözü istəyir. Menx çin santr, yəni insana aid olmayan ə, insan bədən üzvlərinə aid olmayanlar var. Hansı sözdür? Orada cavab A variantı olur. Dəslik bu məna deməkdir. 13-cü testə baxırıq. 13-cü testdə bizdə yenə şəxs əvəzlinin işlənməsi soruşulur. Deməli, uşaqlar bağçaya gedirlər, müəllim onlara nağıl danışır, nağıl oxuyur yani e çəmdə olduğuna görə çəmdə də şəxs zərfisi salanarsa, salanarkən dativ halında i-nin olur. Yəni çəmdə olduqda olacaq düzgün cavab. 14-cü testdə məsələni işlə bilməsidir yenə. yəni fiil bölməsinə aiddir. Burada baxırıq ha-musu və zəynçü məsələsədir. Biz bilirik ki, əgər cümlədə məxfulluq olarsa, icraçı şəxs görünmürsə, paxteklik olarsa, zəynçüdan istifadə edilir. Nə oğlumluq olarsa, etrəsi şəxs görünürsə, AB mükəmməl istifadə edilir və cümləyə baxırıq. Eh imhbs di, خوشt eh خوشt. Eh əgər söz yəni, mübtədədə cəmdədsə, cəmi götürəcək, təkdə isə tək olanı götürməliyik. Baxırıq, burada cavab D variantı olacaqdır. zinçu zamelin, yəni mübtədədə خوشt sözü et cəmdədir. Buna görə də cavabımız olacaqdır B variantı. 15-ci testdə söz önlərinin işlədilməsindən danışılır. E, deməli, burada da baxırıq. Bakı özün nefti ilə məşhur. Nefti ilə deyilsə, dur olacaqdı. Miti götürə bilməliyik, çünki mit olarsa dativ hal olar, amma orada zayn R4. E, Aqsatı falandadır, ona görə durş olacaqdı. E, durşun da iyeləməsi vardı. E, deməli, cavabımız 15-ci testdə C oldu. Sonra 16 və 20-ci testlər isə mətnin yazılı mətnindən əsasən yazılmalıdır, həll edilməlidir. Mətn haqqında məlumatımız olmalı, deyə oxuyub bilməli, anlamalıyıq ki, testləri doğruğun şəkildə yaza bilərik. Mətni tamış olduqdan yazmaq yaza bilərik testləri. Burada da mətində baxırıq ki, Lestingdən və Şirvan şair və də dramaturg analistikdən danışılır. Neçəcə doğru və neçəcə yalan ölüb və doğru ölüm arasındakı onun əlamətləri qısaca həqiqətə qısaca göstərilmişdir. Harda oxu? pintur yəni, hansı əsərlər yazılıbdı və belə də fəaliyyətində nə, nələrlə fəaliyyət, fəaliyyəti nələrlə ibarət oldu? Yəni bu bizə məlum olduqdan sonra testlər yaza bilərik. 16-cı testdə söhbət nədən getdiyi soruşulur. Əlbəttə testdə hərkə də deməli yazılı mətnlə məlum olduqdan sonra biz biz deyə bilərik ki, söhbət e, Alman şair və dramaturq Lessingdən gedir. Bu 7-ci testdə şey, ə, mətnə başlıq seçər iksə hərəkət e, başla seçməyəcək istəyir. E, bu mətnə məqbas başla seçər iksə əlbəttə listening, yəni E variantını götürə bilərik çünki söhbət listeninglə gedirsə, mətnə uyğun başlıqlarca o ola bilər. 18-ci testə uyğun olan variantı istəyir variantlar yoxdur. Səbizə mən deyə bilərəm, testləri yoxlamışıq. E, hər kəs yoxlamalıdır. E, yanlış olanlar çıxılacaq, doğru olanlar götürülür ki, orada A variantında Lessing, Berchtramları, Emilio Calotti, e, Minna e, von e, Barhhelm kimi məşhur qramları vardır. Mətna uyğun e, beginnin sözü, sinonimistləndirmə mətnə bu mətndə götürülmüş sözdür və bu əkin sözünün də sinonimi əlbəttə olacaqdır. Hanı fəqət cavab D variantı olacaqdır. 20-ci testdə yanlış olan variantı istəyir bizdən. Yenə yəni, mətnə variantlara baxıb mətnə yönəldirik, yanlış olanı götürəcəyik. A variantına baxırıq. Əmi də qovdur. D anlatandır. YZ dramları, yəni ə, Lesik aid olmadığı bildirilir, amma hamısı üçün onları elə sit yazıbdır, yəni onun əsərlərdir. Deməli cavabımız A variantı oldu. Son 5 sualımız isə açıq tipli testlərdir. Bildiyimiz kimi 21-ci testdə bu variant silinir və orada göstərilir ki, cümlə verilib, bir faul və an, babafer endə. Bir həftə sonu ıı, dənizə gedirik və yox da indi gölə gedirik beş dənə sözdən biri uyğu gələcək. Biz bilirik ki, su olan bir şeyin sahilə, yəni dənizə, gölün, çayın sahilində işlədər isə, bunu anlama verir. Yəni dənizə getməkdir, çayın sahilə getmək, gölün sahilə getmək dediyim zaman an sözünü işlətməli. Bunun da uyğun olan hansı mərt? Yəni burada yalnız 4-ü götürə bilərəm. 22-ci testimizdə farq, yəni rənglərlə bağlı, rənglər lüğətinə aid olan sözləri seçməmişdir. Dostu Leyla, dost Vaiz, dost Kel. Bunlar üç rəçdir. Kəri qalanlar isə 2, 4, 6 isə rəçdir. Bunlar isə başqa biri gül adları və metal. E 23-cü testdə Uyğun variant istənilir bizdən. Əlbəttə bir sizcik khroyov feilin idarəsini bilirsinizsə, daha doğrusu falso variant diqqət etmək lazımdır. Falso yanlış olan variant istənilir bizdən. E, yəni uyğun gəlməyənləri seçməyimiz istənilir ə zisch froil fehl bilir isə ə, onun idarəsində fur auf überiş yəni deyə bilərik bizdən əgər ağışlıqı variant desəydi biz götürəcək 2 4 5-i indi bizdən istənilən falişə yəni yanlış olan var yəni yanlış olanları seçməyimizi istəyir ona görə biz də yanlışları götürəcəyik bunlardır fon mit və dur yəni 1 3 6 düzgün cavabımız 1 3 6-dır. 24-cü testdə e, yenə fel köməslərinə bağlıdır məsələdir. E, baxırıq bura onunçunun işlədilməsidir. Qrammatik olaraq e, birinci də uyğundur, onunçu e, ikinci də uyğundur, onunçu üçüncü də uyğundur, onunçu dördüncü də, onunçu beşinci də uyğundur. Yəni beş beşin e, variantı beşi də uyğundur. Acaba biz burda cümləyə baxırıq. E, cümlədə e, həcce qrammatik cəhtdə uyğun olan deyil, həm də məntiqi ol uyğun olanı seçmək lazımdır. Çünki cümlədə bu göstərilir ki, 11-ci sinifin şagirdləri kitabxanaya tez-tez gedirlər. Kitabxanaya tez-tez nəyə getmək olar? Nə üçün getmək olar? Oxumağa, öyrənməyə getmək olar. Yəni biri kötrəməli filmə baxmaq, başqa valideynlərə kömək eləmək, istirahət eləmək, dostlara görüşməyəcək. Yox, görüşməmək. Ya bu qrammatik uyğun gəlselər də məntiqən uyğun deyil. Buna görə qrammatik və məntiq buluğun olan birinci variant. Ona görə burda yalnız birini götürəcəyik. 26-cı testdə bizdə mətn qurmaq istənilir. 6 cümlədən ibarətdir. Mətn var, onu qurmalıyıq. Əvvəla götürməliyik birinci ə, olacaqdır. 2 Balt istə şul ya abs, yəni tezliklə məktəbə sonra çatır. Sonra 5-i götürürük. Taskan, Şuriyar, Həbibir gücə ki, amma deyim, bütün məktəb ilə biz yaxşı işləmişik, yəni yaxşı çalışmışıq dərslərimizə bu müddətdə. 3 sonra 3-ü götürürük. Eee, biz artıq almanca yaxşı danışırıq. 3 e, sonra 6-nı götürəcəyik. E, bizim sinifin şagirdləri e, məktəb ilini e, mit good in notin yaxşı qiymətlərlə başa vurur, endən sona çatdırı başa vurur. 6 e, sonra götürəcəyik 1-i. Bizim sinif rəhbərimiz e, bizlə razıdır. Və təbii ki, sonra ən sona da qalan 4 olacaq. E, Sir Lopez fürs fur di côté nordien, yani e, o yani Sir Şnefer <coughs> ilə söhbət gedir. O e, bizdən aramızdadır. Deməli 25-ci e, sualda cavab alacaq 2 5 3 6 1 4.